Meryem, senden bir şey soruşum. Buyur. Bizim bacı kardeş olmağımızı Zöhre nene bilirdi. Ha, bilirdi. Beni eve ona göre davet etmeyi istiyordu. Yani sürpriz dediğin oydu da. Ha. Bir sorun ne oldu, niye demedi? Ölkərlə bura gələndə də soyuq qarşılamışdı. Yadva gəlirsə. Ha. Yadımdadır. İstəmirdi, bilim. Yo, niyə? Bir sana söhbət niyə nələngidi? Yadındadır. Nənəm səni bizə dəvət eləyəndə sən həmən günü həbs olundun. Yadına gəlir? Hə, hə. Elə onda nənəm dedi ki, hələ axşına heç nə demə. Sonra da sən azadlığa buraxıldın. Onda da nənəm məsləhət gördü ki, biraz gözləyim. Dedi ki, birdən bacı-qardaş olduğunuzu bilərlər, yozarlar ki, mən sənin tərəfini saxlayıram. Necə qəribə deyə? Heç ağlıma gəlməzdi. Kənddən nələrsə götürməlisən? Necə? Pal-paltar ya başqa bir şey. Götürməli nələrsə var? Əlbəttə. Bəlkə sabah bir yerdə gedək? Aa, Nüsrət. Bir dəqiqə deyən yaxın gəlmə. Niyə? Mənə çox maraqlıdır ki, Nüsrət biləndə nə edəcək? Axşamın xeyir, qardaş. Hər vaxtın xeyir, qada qalır. Amma burada axşam da öyle. Biz sizdən 9 saat yerdəyik. Özün nə tərsən, nə var, nə yox? Neynirsən? Hər şey qaydasındadır. Mən yaxşıyam. Sən özün necəsən? Mən nə bilim, gördüyün kimi. Yaxşıyam. Özümü yaxşı hiss edirəm. Şəhlə xanım necədir, yanındadır? Ə, Şəhlə xanımı bir yenə qoy. Sən hardasan? Məsələ, elə bir bizdə döyürsən. Harasa qonaq gelibsən? Ələsgər gildəsən? Xeyr, mən Ələsgər gildə döyüləm. Deyir, amma Ələsgər gildə də oxşamadı. Və hardasan? Tapa bilməzsən, Nüsrət. 100 il keçsə belə tapa bilməzsən. Çox maraqlıdır. Və hardasan? Özvü toparlanın Nüsrət, deyirəm. Mən bacım gildəyəm. Zarafat eləyirsən, Ağş? Yox, Nüsrət, ciddi sözümdür. Mən bacım gildəyəm. Bacım da yanımdadır. Görə bilərəm onu? Əlbəttə, amma əvvəlcədən deyim ki, o mənə axtarıb tapam. Bax, Nüsrət, bu xanım mənim bacımdır. Salam, Nüsrət müəllim. Siz doğma bacı qardaşsınız? Bəli, Nüsrət müəllim. Doğmaca bacı qardaşıq.